Pirallahı rayonunda iki avtomobilin toqquşması nəticəsində iki nəfər xəsarət alıb. 2002 avtomobilinin toqquşması zamanı Pirallahı rayon sakinləri 89 yaşlı Adı Gözəlov Sədi Hümbət oğlu və onun qızı 1958-ci il təvəllüdlü Nəsibova Məryəm Sədi qızı xəsarət alıblar. Yaralılar xəstəxanaya yerləşdirilib. Adı Gözəlova qapalı kəllə beyin travması, Nəsibova isə sol baz sümüyünün qapalı sınığı diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.